Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken prezident Əliyevlə zəng edib. Telefon söhbəti zamanı Amerika Birləşmiş Ştatları Dövlət Katibi bölgədə yaranmış gərginliklə bağlı narahatlığını bildirib. Yaranmış gərginliyə görə bütün məsuliyyətin rəsmi İrəvanın üzərinə düşdüyünü bildirən prezident İlham Əliyev qeyd edib ki, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən hərbi təxribatlar törədilib və nəticədə Azərbaycan hərbi qulluqçusu həlak olub. Prezident İlham Əliyev Azərbaycan tərə tərəfinin bu hərbi təxribatın qarşısını almaq üçün zəruri cavab tədbirlərini həyata keçirdiyini vurğulayıb. Dövlət başçısı bildirib ki, Azərbaycan tərəfi 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatın müddəalarına uyğun olaraq Ermənistan silahlı qüvvələrinin və qanunsuz erməni hərbi birləşmələrinin ərazilərimizdən çıxarılması məsələsini dəfələrlə gündəliyə gətirib, amma Ermənistan tərəfindən bu öhdəlik yerinə yetirilmir. Müxtəlif bəhanələr və ziddiyyətli bəyanatlar səsləndirilir. Prezident İlham Əliyev Azərbaycan tərəfindən Laçın dəhlizinə alternativ yolun inşasının başa çatmaq üzrə olduğunu deyib və vurğulayıb ki, bu yol hazır olandan sonra üçtərəfli bəyanat müddialarına uyğun olaraq Rusiya sülh mərazanı qüvvələrinin kontingenti həmin yola dislokasiya olunacaq. Telefon söhbəti əsnasında iki tərəfli münasibətlər və qarşılıqlı maraq doğuran məsələlərlə bağlı fikir mübadiləsi aparılıb.